Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycan-Rusiya sülh mərhumlarının müvəqqəti yerləşdikləri ərazilərdə ilkin monitorinqə başlayır. Bu barədə İqtisadiyyat Nazirliyi və Ekologiya və Təbii Sərvətlər Nazirliyinin yaydığı bircə məlumatda bildirilir. 2022-ci il dekabrın 3-də və 7-sində Rusiya sülh məramlı kontingentinin komandanlığı ilə aparılmış müzakirələrin nəticəsi olaraq dekabrın 10-dan Azərbaycan Respublikası İqtisadiyyat Nazirliyi, Ekologiya və Təbii Sərvətlər Nazirliyi, İqtisadiyyat Nazirliyi yanında Əmlak Məsələləri Dövlət Xidməti və Azərgold Qapalı Səhəmdar Cəmiyyətinin mütəxəssislərindən ibarət heyət Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan Respublikası ərazilərində faydalı qazıntı yataqlarının qanunsuz istismarı, bundan irəli gələn ekoloji və digər törəmə fəsadları ilə bağlı ilkin monitoringə başlayır. Monitoring zamanı faydalı qazıntı yataqlarına, xüsusilə Qızılbulaq, Qızıl və dəmirli mis molibdən yataqlarına yerində baxış və müxtəlif istiqamətlər üzrə monitoring əmlakın kadastr uçotunun təşkili, ətraf mühdə, yeraltı və yerüstü su mənbələrinə potensial zərərin və risklərin qiymətləndirilməsi nəzərdə tutulub.